Allah belə tənzimləyib ki, bəzən çox yaxşılıq etdiyimiz adamlar bizə zərbə vurur. Bunu Allah nə üçün eləyir? Ki, onlara yox, mənə bağlanır. Küskünlüyə düşüb, belə deyək, bədbinliyə qapılmayın. Bu dünyanı sizə tanıtdırıram ki, bel bağlanası bir şey yoxdur. Bunu çox sizə danışmışam ki, Həzrəti Yusifi qardaşları öz əlləri ilə quyunun dibinə atanda, Həzrəti Yusif görür ki, qardaşları onu quyunun dibinə atır. Orada qorxulu bir məqamda Yusuf əleyhissalam gülməyə başlayır, təbəssüm eləyir. Az yaşı olur bilirsiniz. Deyirlər ki, sən niyə gülürsən, qardaşlar özü soruşur. Səni öz əlimizlə quyuya atırıq. Deyir ki, bir gün baxdım qardaşlarıma, dedim, bu qədər qardaşı olan adama nə ziyan toxunar. Sizə arxalandım, Allah mənə göstərdi ki, arxalandığın yerdən səni vururam. İndi başa düşdüm ki, ondan başqa heç kəsim yoxdur. Ona təvəkkül elədi, nə oldu? Quyunun dibindən çıxdı, getdi, oldu Misirin əzizi.